Yoldaşım, ultimatum qoydu qabağıma. Aha, nasıl olur? Ya... Mən yox, təzə prodüser. Ya, yox, yox, yox. Ya başıma da elək qoymursan, ya da ki, mən çıxıb geyirəm evdə. Bəs ol, ya mən, ya kraska. Ya mən, ya kraska. Amma siz deyim ki, çox xanım xatın yoldaşınız var. Buradan öpüb salamlarımı göndərəm ona. Doğrudan da sənət adamının həyat yoldaşı olmaq çox çətin bir şeydir. Bəli, doğrudan. Amma mənə elə gəlir ki, Səməd müəllim, siz həyat yoldaşınızın sözü ilə oturub durursunuz. Həmişə, həmişə belə olub. Ona görə də mən bu zirvədəyəm. Hə, maşallah. Deyir, hər bir güclü kişinin arxasında ağlı qadın. Ağlı qadın, bəli. Maşallah olsun. Hə, elə mən Lətfiyə baxıram, mən də belə geyimim var. Gəl, mən də geyimim. Qramı, paltarını geyimim. Hə, o şəkilə baxıram. Elə sonra buna, bəllidir də mən bugünkü dizaynerim kimdir? O şəkildən bəllidir ki, Kramat kimi paltalarını sümbir mamadızı tikir, sağ olasın. Elə mən də müraciət elədim ona, açıq keçin dəfə gələndi, çox xoşuma gəldi paltar, həddindən artıq. Həm də ki, biz xala qızı... Bacı-bacın paltarını giyinib qoymayardı. Hə, xala qızı, mən soy, siz o tərəfdən, Hüseynim amma ana tərəfdən soy, düzdür, nəsə. Elə bir şey var. Soy öz, hə. Mən soy, siz soy. Hə, ona görə... Atı tərəf, soy adını soy. Atı tərəf, siz, amma ana tərəf belə.